Moskvadakı Dövlət Şərq Muzeyində Heydər Əliyev Fondunun dəstəyi ilə sosializm realizmini xatırlayarkən Azərbaycan 1940-50-ci illərin Dəzgah Heykəltaraşlığı adlı sərgi açılıb. Sərgidə Azərbaycanın məşhur heykəltaraşlarının fondun dəstəyi ilə bərpa olunmuş heykəltaraşlıq işləri nümayiş etdirilir. Ekspozisiyaya Azərbaycanın xalq rəssamları Cəlal Qaryağdı, Fuad Əbdürrəhmanov və Pinhos Sapsayın, SSR Rəssamlar İttifaqının üzvü Elcan Şamilovun, Hüseyn Əhmədovun işləri daxil edilib. Heydər Əliyev Fondunun Rusiya Federasiyasındakı nümayəndəliyinin Humanitar Proqramlar Şöbəsinin rəhbəri Tamila Əhmədova sərginin açılışında çıxış eləyərək qeyd edib ki, Şərq Muzeyi ilə Heydər Əliyev Fondu arasında çoxdan yaranmış səmərəli əməkdaşlıq Azərbaycan ilə Rusiyanın qarşılıqlı yaxınlaşmasına şərait yaradır. Təşəbbüs Heydər Əliyev Mərkəzində yaranıb. Mərkəzin əməkdaşları bu obyektləri görərək belə bir sərgi keçirmək qərarına gəldilər. Biz 4 bərpaçı ilə işə başladıq. Onlardan biri ağac emalı ilə, digərləri isə gipslə işləyən keramika ustalardı. Bu predmetlər üzərində işləyərkən biz onları qismən gözdən keçirdik. Çünki onların hər biri konkret insanın portretidir. Görülən iş asan deyildi, çünki eksponatlar çox ziyan görmüşdü. Lakin biz bu işdə bütün gücümüzü, canımızı sərf eləməyə çalışdıq. Moskvanın Şərq Muzeyi ilə Heydər Əliyev Fondu arasında əməkdaşlıq artıq ənənə xarakteri alıb. Hər il mütəmadi olaraq muzey Azərbaycanın tanınmış rəssam və heykəltaraşlarının sərgilərinə ev sahibliyi eləyir. Bu sərgini Azərbaycan Xalça Muzeyi ilə birgə keçirilən Sovet Azərbaycanın əks sədası, xalça, tikmə, plakatlar sərgisinin davamı hesab etmək olar. Biz öz saxlancılarımızda məşhur Azərbaycan heykəltaraşlarının gözəl işlərini tapdıq. Bu işlər muzeyin kolleksiyasına 1950-1960-cı illərdə daxil olub. İncəsənət əbədidir. Sosialist realizm incəsənəti də maraqlıdır. Mən Azərbaycanın klassik dəzgah heykəltaraşlığı sənət nümunələrinin bərpasında iştirakı görə Heydər Əliyev Fonduna təşəkkürümü bildirirəm. Qeyd edək ki, Şərq Muzeyində oktyabrın 30-una dək davam edəcək sərginin eksponatları daha sonra Xalq Təsərrüfatı Nailiyyətləri sərgisinin Azərbaycan pavilyonunda nümayiş etdiriləcək.